Hələ də şokdayam ki, Cavanşir Məmmədovun ölümünü necə qəbul etdim. İnsan öz sağlamlığının qayğısına qalan baxımlı və pozitiv idi. Həyatı sevən insan idi. Mənə ilk qonşularından zəng gəldi. Dedilər ki, Cavanşir Məmmədovun evində nəsə olub. Təcili yardımın biri gəlir, biri gedir. Düşündüm ki, bu yaşda insanlarda təzyiq olur. Yəqin elə belədir. Axşamaz xəbər verir ki, bu sözləri əməkdar artist Firuzə İbadova özəl verilişində deyib. Müğənni mərhum duet ortağı Cavanşir Məmmədovla danışıb. Sonra ikinci zəng gəldi ki, Cavanşir Məmmədov dünyasını dəyişib. Mən şok keçirtdim və heç nə eşitmədim. Maşına oturdum ki, məni Cavanşir müəllimin evinə aparın. Yaxınlaşanda gördüm ki, qapı açıqdır. Cavanşir 30 ilə yaxın dostum olub. Atamı, qardaşımı, dostumu əvəz edib. Bizim bir bağımız var idi. Musiqi bir sehirli aləmdir. Firuzə İbadova duetlərinin uzun ömürlü olması haqda suala, tərəf müqabilinlə səbirli olmalısan. İşte Sevgi Macerası filmini çox sevirik. İşte sevgi hissləri olmamalıdır. Əgər bunlar baş verirsə, qalırsan geridə. Sən səbirli olmalı və güzəştə getməyi bacarmalısan. Faktlarla sübut etməlisən ki, o iş yoxdur. Ya gərək rəsmiləşdirəsən, ya da sən insanla işləməyə gəlmisən. Cavanşir Məmmədov və həyat yoldaşı sevirdi bir-birini. Onlar ikisi birlikdə mənə zəng etmişdi cavabını verib.